Deməli, summativ qiymətləndirmə son nöqtədir də, belə deyək. Diaqnostik elə bir çıxışdır. O, davamlı inkişafı təmin edən formativdir. Diaqnostik elə bir çıxış oldu. Davamlı inkişaf təmin edir formativ. Sən o inkişafdan, gəldiyin nəticə, nə qazandıq, nə öyrəndik, bunları da hamısını ortaya çıxardan nədir? Summativ. Demək ki, summativ qiymətləndirmə şagirdin yekun nailiyyətini göstərir. Şagirdin keçmiş bilik və bacarıqlarını, keçmiş bilik bacarığını, çünki sən bölməni qurtarırsan, bölmə yekunlaşanda artıq əvvəlki bölmədə, yəni o keçdiyin o bölmə ərzində uşaqlar nə qazanıb onu qiymətləndirirsən. Demək ki, summativ qiymətləndirmə yadda saxlayın ki, öyrənmənin qiymətləndirilməsidir. Öyrənmənin keçmiş nailiyyətə yönəlikdir. Niyə keçmiş nailiyyətə yönəlikdir deyirəm? Bax, diqqətli olun. Çünki biz burada şagirdin öyrəndiklərini bölmə və ya yarım il ərzində nə öyrəndiyini ortaya çıxardırıq. Summativ qiymətləndirmə gələcək nailiyyətə köklənən qiymətləndirmə deyil. Gələcək nailiyyətə köklənən formativdir. Şagirdə yol göstərən formativdir. İnkişaf etdirən formativdir. İstiqamət verən formativdir. Olduğu yerdən olacağı yerə aparan formativdir. Amma şagirdin nailiyyətini müəyyən eləyən, şagirdin nailiyyətini ölçən, şagirdin bir növ desək ki, olduğu nöqtəni qiymətləndirən, keçmiş nailiyyətə yönələn, sonra öyrənməni təmin eləyən yox, öyrənməni ölçən qiymətləndirmədir, rəqəmli qiymətləndirmədir, balla yazılan qiymətləndirmədir, nə? Summativ. Konkret vaxtı olur, o vaxta keçirilən qiymətləndirmədir. Amma formativ dərs boyu aparılır. Konkret tarix müəyyənləşdirmirsən ki, bu tarixdə formativ olacaq. Yox. Amma summativin konkret tarixi olur. Mən məsləhət görərdim ki, göndərdiyim konspektdən bunu oxuyasınız. Yoldaşlar, kitab sizin üçün çox qarışıq gələcək. Konspektdən oxusanız daha anlaşılı olacaq. Göndərmişəm PDF-lərdə qrupa. Baxın yoldaşlar, summativ qiymətləndirmə dedikdə şagirdin təlim prosesinin müəyyən bir müddətinə qədər öyrəndiklərinin ölçülməsi nəzərdə tutulur. O müəyyən bir müddət var ha. O müəyyən bir müddət deyəndə yarım il və ya bölmə nəzərdə tutulur. Yəni bir bölmə və ya bir yarım ilin ərzində şagirdin əldə etdiklərinin ölçülməsi summativdir. Görsən elə bir yarım ildə nə qazanıb? Bir bölmədə nə qazanıb? Bu konkret hər gün aparılmır axı, o yarım ilin sonunda və yaxud da bölmənin sonunda. Bu görsünüz uzun bir dönəmin sonunda aparılır. Ona görə deyir ki, müəyyən bir müddətin qədər əldə etdiklərini ölçür. Təhsilatların məzmun standartının mənimsəməsi ilə bağlı əldə etdiyi nailiyyətin müəyyən olunması məqsədi ilə aparılır. Ha, demək ki, baxın, əgər bu cümlə bayaqların testdə də var idi. Məzmun standartının mənimsəməsi ilə bağlı əldə etdiyi nailiyyətin müəyyən olunması deyirsə, summativ. Amma desə izləmək məqsədi ilə, bax yoldaşlar vurğuluyuram. İzləyir, izləməsi məqsədi ilə aparılır. Nəyə götürəsiniz? Summativə götürəcəksiniz bunu. Sonra gəldik nəyə yoldaşlar burada? Şagirdə qiymət yazmaq. Baxın ha, şagirdə qiymət yazmaq. Deməli nədədir? Summativdədir. Nə formativ, nə diaqnostikdə belə bir şey yoxdur. Onları bir-biri ilə müqayisə etməyə yönəlib. Bax bu cümləni görən adam testə yazır ki, ay müəllim, bəs bu axı nətər olur? Müqayisə eləyir axı. Yoldaşlar, burada müqayisə eləmək o demək deyil. Sən durub burada demək ki, o demək deyil ki, sən burada uşağın o birini o birisindən neynirsən, müqayisə eləyirsən. Bu anlama gəlmir. Hə. Yoldaşlar, dərsən mən ekranı paylaşmamışdım. İndi paylaşdım. Yəqin görürsünüz indi. Hə. Yaxşı. Videoda ticarete Ha, demək yoldaşlar, burada yazılıb ki, şagirdlərə qiymət yazmaq onları bir-biri ilə müqayisə etməyə köklənibdir. Demək ki, bu aiddir nəyə? Bu aiddir diaqnostikə niyə görə? Üzr istəyirəm, summativə niyə görə? Çünki summativ qiymətləndirmə zamanı yadınızda saxlayın ki, şagirdləri qiymət yazırıq, rəqəm bal yazırıq. Biz rəqəm bal yazırıqsa, yoldaşlar,
Demek ki o rəqəmlər bir-birindən fərqlənir də. Biri 35, biri 45, biri 55, biri 85, biri 100 bal, 95 bal. Görürsünüz, onların balları bir-birindən müqayisə olunur. Yoxsa uşağa demirsən, sən 70 toplamısan, 85 toplamısan. Burada müqayisə eləmək deyəndə uşaqları bir-birindən yox, qiymətlərini bir-birindən müqayisə eləyirik. Və burada rəylərə diqqət yetirilmir. İndi rəy hardaydı? Formativdə idi də. Ona görə burada rəy vermə söhbəti yoxdur. Ona görə testdə versə ki, rəylərə xüsusi diqqət yetirilir summativdə, təbii ki, deyəsən ki, bu səhvdir. Çünki o formativin əsas komponentidir. Müəyyən olunan bir vaxtda aparılır. Nə? Konkret olaraq desək ki, davamlı şəkildə hər dərsdə aparılır. Tamam, onda götürərdin nəyə bunu? Formativə götürərdin, gedərdi. Amma deyək ki, müəyyən olunan vaxtda, konkret vaxtda olur yəni. Müəyyən olunmuş bir vaxtda, qeyd edirəm. Konkret vaxtı olur. Yəni məsələn ayın 25-i, nə bilim ayın 24-ü, ayın tutalım ki 2-si, 3-ü və s. də konkret vaxt olur. Sonra burada öyrənmənin qiymətləndirilməsidir deyir. Baxın ha, öyrənmənin. Yəni öyrənmə baş verib qutarıb bir bölmədə. Sonra onu qiymətləndirirsən. Qarşısına da yazmışam. Yəni şagirdin köhnə nailiyyətinə yönəlmiş qiymətləndirmədir. Nə? Yenə də söhbətdən gedir summativdən. Son nəticəyə yönəlmişdir. Son nəticəyə yönələn qiymət hansıdır? Demək ki, formativ qiymətləndirmədir. Özləm summativ qiymətdir. Çünki yekunda aparılır ona görə summativdir. Həm deyir ki, bax, şagirdin qiyməti həm bal, həm də rəqəmlə jurnala və məktəbli kitabçasına yazılır. Hə, demək ki, söhbət nədən gedir? Söhbət summativ qiymətləndirmədən gedir. Summativ qiymətləndirmənin standart və ya standartlar qrupuna əsasən müəyyən edilmiş məqsədlərlə şagirdlərin hansı səviyyədə nail olduqları aydınlaşdırılır. Və bu cümləni mən testdən götürdüyüm, eyni zamanda kitabda da var. Bu cümləni oradan götürüb yazmışam. Ona görə də bax burada bəzi cümlələr kitabda görməyəcəksiniz bunları. Ona görə də çalışın ki, bunu məhz elə buradan götürəsiniz. Əvvəlcə sistemləşdirmişəm. Summativ haqqında ümumi məlumat, sonradan növlərinə keçmişəm. Summativ qiymətləndirmə, bəhs və ya bölmə. Bölmə və ya bəhs adlanır da. Bir də yarım illərin sonunda keçirilir. Bəhs və ya bölmə və ya yarım illərin sonunda keçirilmə məsələsinə görə, yoldaşlar, bu bölünür iki yerə. Bax, summativ qiymətləndirmə iki yerə bölünür. Söhbət nədən gedir burada, yoldaşlar? Burada kiçik summativ qiymətləndirmə və böyük summativ. Müvafiq olaraq qısaltma ilə KSG və BSG-lərə bölünür. Kiçik summativ qiymətləndirmə dedikdə, bu kiçik bir dönəmi tutur da, məsələn, bir bölməni. Amma böyük summativ bir yarım ili. Elə bir ki, o bayaq dedim, yarım il və ya bölmə. O bölmə tərəfini özlərinə götürür KSG, o yarım il tərəfini götürür BSG. Bax, burada da ona görə qeyd olunur. Hər bir fənn üzrə dərslikdə nəzərdə tutulmuş hər bölmənin daxilində və ya bölmənin sonunda keçirilir. Nə? Keçirilir kiçik summativ qiymətləndirmə. Ola bilər, bölmə uzun olsun, bölmə daxilinə düşsün. Ola da bilər, bölmə kiçik olsun, ya bölmə sonunda olsun. Ona görə hər bölmənin daxilində və ya sonunda. Böyük summativin vaxtı standartdır. Hər yarım ilin sonunda. Məlim, yarım il nə vaxt qutarır ki? Yolursa, yarım il birinci yarımı qutarır yanvar ayının axırı, axırlarına yaxın. İkinci yarımı da qutarır yun ayının 14-ü. Bundan da belə nəticə ortaya çıxır ki, böyük summativ hər yarım ilin sonunda bir dəfə olur. Lordel də belə deyim, yoldaşlar, kiçik summativ qiymətləndirmə, elə bil universitetdə kollegium qiymətlərdir, aylıq qiymətlər. Böyük summativ də semestr imtihanıdır. Semestrdə neçə dəfə olur? İki dəfə olur da, belə deyək. Kollegium neçə dəfə olur? Çox olur sayı itibarilə. Belə yadda saxlasanız daha rahat ola bilər. İndi gəldik nəyə? Bu böyük summativin altına böyük summativin xüsusiyyətlərini, kiçik summativin, kiçik summativin xüsusiyyətlərini yazmışam. Ona görə deyirəm ki, kitabdan oxusa sizin üçün daha yaxşı olar. Kiçik summativin altında yazılıbdır. KSG müəllim tərəfindən aparılır. Bu doğru fikirdir. Demək ki, KSG-də qiymətləndirmə vasitələri müəllim tərəfindən hazırlanır. Yəni, KSG vasitələri birisi nədir? Sadəcə burada bir şey yazım. Tapşırıqlar yəni. Bir dəqiqə. Tapşırıqlar. Yəni, tapşırıqlar... Müəllim tərəfindən hazırlanılır, müəllim tərəfindən yoxlanılır, elə müəllim tərəfindən də hesablanılır. Məsələn, yarım il qiymət hesablayarsan da, onu özünü hesablayarsan. KSG yarım ildə azı 3, ən çoxu da 6 dəfə ola bilər.
Yani bir yarım il ərzində azı 3 dəfə kəsək aparırsan. Yani bir yarım ilə deyirəm, ama illik demirəm. Yani tutalım sentyabr ayının 15-dən dərs başlayıb. Mesela yanvarın 25-i dərs bağlanır birinci yarım il. Həmin o müddətə qədər ən azı 3 dənə kəsək olmalıdır. Ən çoxu da 6 dəfə. 4 də ola bilər, 5 də ola bilər. Yəni belə də yəni ən azı 3, ən çox 6. 2 dəfə ola bilməz, 7 dəfə ola bilməz. Kəsəkənin keçirilməsi bir dərs saatına hatil. Yəni 45 dəqiqə ərzində sən kəsəkə keçməlisən. Yəni istənilən sinifdə də bütün siniflərdə. Kəsəkənin sayı və tarixi hər bir fənn müəllimi tərəfindən təqvim planı hazırlanarkən müəyyənləşdirilir vaxtı və yarım ilin birinci həftəsi ərzində dərsdə şagirdlərə şifahi olaraq elan edilir. Məsələn, tutalım sən sentyabr ayının 15-i dərsə başlamısan. Uşaqlara həmin o ilk tədris həftəsində bəri başdan elan edirsiniz ki, uşaqlar, bax, sizin kəsəkələrinizin vaxtı bu vaxtı, bu vaxtı, bu vaxtı, bu vaxtı. Yəni kəsəkələrin vaxtları əvvəlcədən yarım ilin birinci həftəsi ərzində uşaqlara elan edilir. Kəsəkənin vaxtları belədir. Ki, yəni uşaqlar xəbərdar olsunlar ki, onlar ayın neçəsi kəsəkə verəcəklər, neçəsi kəsəkə verəcəklər. Amma BSG ilə deyil ha. BSG-nin vaxtı müəyyənləşdirilir birinci yarım ilin sonuncu həftəsinin ərzində. Amma KSG-nin vaxtları isə, KSG-nin konkret bir neçədən olur da, onun vaxtları isə bölmənin əvvəlində olur. Hani müəyyənləşdirirsən. Və KSG-nin qiyməti həm şagirdin kitabça gündəliyinə, bu məktəbli kitabçası deyəndə söhbət nədən gedir? Gündəlik. Gündəlik. Həm gündəliyə, həm də ki, hara qeyd olunur? Həm də sinif jurnalına qeyd olunur. Hə, demək ki, belə əsaslandırdıq ki, jurnalda və şagirdin məktəbli kitabçasında qeyd olunur nə? Kiçik summativ qiymətləndirmə. İndi gəlin baxaq görək, bu BSG-nin nasıl xüsusiyyətləri var yoldaşlar? BSG məktəb rəhbərliyi tərəfindən aparılır. Yəni, bax, KSG-nə əgər müəllim aparırdısa, BSG isə məktəb rəhbərliyi tərəfindən həyata keçirilir. Daha sonra İl ərzində cəmi 2 dəfə keçirilir. Nə? Bayaq dedim de, hər yarım ilin sonunda. Şagirdin yaş xüsusiyyətinə uyğun olaraq hər bir fən üzrə BSG ibtidai sinifdə 45 dəqiqədə aparılır yoldaşlar. 45 dəqiqədə. Digər siniflərdə isə nə qədər aparılır? 45-90 dəqiqə olmaqla aparılır. Demək yoldaşlar, belə yadımızda saxladıq ki, bu kiçik summativ qiymətləndirmənin vaxtı, böyük summativin qiymətləndirmənin vaxtı ibtidailərdə 45 dəqiqə, yuxarı siniflərdə isə 45 ola bilər, 90 dəqiqədə keçirilə bilər. Amma KSG bütün siniflərdə həmişə 45 dəqiqədə keçirilirdi amma. Sonra BSG-lərin nəticələri ümumi təhsil müəssisəsinin fəaliyyətinin təhlil strategiyalarında müəyyənləşdirilməsində mühüm rol oynayır. Bu bizim nə deməkdir? Yəni deyir ki, daha vacib olan qiymət BSG-dir. Çünki BSG məktəbin təhsil keyfiyyətini də göstərir. Təhsil keyfiyyətini ortaya çıxardır BSG ilə qiymətləndirmə. Çünki BSG-ni biz qiymətləndirəndə onun nəticəsində yarım illəri hesablayırıq. Yarım illər əsasında illiyi hesablayırıq əsas. Yəni daha vacib qiymət BSG-dir. Çünki məktəb daxili qiymətləndirmədə o qiymətləndirmənin nəticəsində biz şagirdlərimizin vəziyyətini ortaya çıxardırıq. Bir yolda da jurnalda və şagirdin məktəbli kitabçasına yazılır. Nə? Kiçik summativ qiymətləndirmə. Özür istəyirəm, böyük summativ qiymətləndirmə. Baxın, elə demək ki, bu xüsusiyyət ikisində də var. Hansılarda? Həm BSG-də, həm də KSG-də nə var? Həm jurnala yazılır, həm də hara yazılır? Uşağın gündəliyinə yazılır. Sonra yoldaşlar, nəyi danışırıq burada? Danışırıq burada. Kesin təsir edir. Necə? Kesegen kıymetine ise BCG'ye təsiri var mı? Yoksa bile her özündür. Yok, her şey özünü. Burada neyse təsir etme söhbəti yoxdur. Bu qiymətdə 2 tane müstəqil qiymətləndirmədə belə yadınızda saxlayın. Aydın. Bəli. Aydındır yoldaşlar. Bəli. Hə. Aydındır. Bir yoldaşlar. BSG-lərlə KSG-lər yadda saxlayın ki, bütün siniflərdə olmur. Yəni birinci sinifdə ümumiyyətlə BSG keçirilmir. Nə də KSG keçirilmir. Bax fikir verirsiniz. Mən bu cədvəl çəkmişəm. Bax birinci sinifdə nə BSG, nə də KSG yoxdur. Nə dedik? Birinci sinifdə KSG də BSG də keçirilmir. Amma
İkinci siniften tutmuş fikir veri yazmışam bura. 2'den tutmuş fikir verin. Düz 11 daxil. Bütün siniflerde ne var? 2'den tutmuş bütün siniflerde ne var? Kesege. Kesegi bak bütün siniflerde 2'den tutmuş düz 11'e kadar bütün fenlerde var. Fikir verirsiniz. Yani BSG daimidir de yoldaşlar. Bilin ki BSG birinci sinif hariç bütün siniflerde daimidir. Yani ixtisar olunmur. BSG evveller öyle değildi. Sonradan 2019 yılın yanvarın birinden beri artık BSG'lerin kaderinde azalmalar var. Ha, demek ki ikinci sınıftan 11'e kadar ne var dedi yoldaşlar? KTG. Ancak KSG var. Bütün fenlerde var. Ama BSG ise azdı sayı itibariyle. Fikir verin. BSG ikinci sınıfta ve üçüncü sınıfta yoktu. Olmur. 2 ile 3'te BSG ümumiyyətlə yoktu. Elə 1'de zaten yok idi. 2-3'te de ümumiyyətlə yoktu. Sonra ise yoldaşlar. O bütün fenler. Dördüncü sınıfta BSG verirler. Bak bütün fenler dördüncü sınıfa çatırlar ha. Orada BSG verirler. Bəs KSG verirler mi dördüncü sınıfta? Bende. Onsuz da verirler de. Yani olsa KSG ile işimiz yok diyor arkadaşlar. KSG 2'den 11'e kadar öz kefinde de daimidir. Ama BSG ise kefine düşende olur. Belə deyək de. Düşende olmur. Dördüncü sınıfta bütün fenler BSG'ye cəlb olunur. 9. sınıfta bütün fənlər BSG'ye cəlb olunur. Bir de 11. sınıfta bütün fənlər BSG'ye cəlb olunur. Bak 4, 9, 11'de bütün fənlər KSG ile paralel BSG'ye de cəlb olunur. Ama o Kesitsin. keçid sınıfı da önemli sınıflar da ona göre. Ama 5, 6, 7, 8 ve 10. sınıflar var ha. Bu sınıflar ara sınıflarda, keçid sınıfı değil. Bu sınıflarda ise yoldaşlar BSG yalnız o buraxılış fənlərindən olur. Buraxılış fənləri. Elə bir 5-ci sinifdə ancaq sən BSG-ni azdır, riyaziyyat xaricindən keçirə bilərsən. 6-da da, 7-də də, 8-də də, 10-cu sinifdə də. Ancaq hansı fənlərdən keçirə bilərsən? Ancaq buraxılış fənlərindən. Amma digər fənlərdə, məsələn fizika fənni 7-ci sinifdə BSG vermir. 8'de BSG vermir. 10'da BSG vermir. Fizika BSG'nin bilsiz ne vaxt verir? Ama KSG daimidir. Ama BSG onu 9'a satacak, 10'da verecek. Bir de 11'e satacak, 10'da verecek. Yani belə demək istəyirəm ki, küçük summativ qiymətləndirmə daimidir 2'den 11'e kimi. BSG ise esas itibariyle buraxılış fənlərində istifadə olunur. Yerdə qalan fənlərdə ise olmur. Yerdə qalan fənlər ancaq BSG-ni 4, 9 və 11-ci sinifdə verirlər. Necə dedik? Yerdə qalan fənlər BSG-ni KSG ilə paralel 4, 9, 11-ci sinifdə verirlər. Amma o 4, 9, 11-ci sinifdə onlar xarici olan siniflərdə. BSG yalnız əsas fənlərdə az dilə, riyaziyyat və xarici dildə həyata keçirilir. Aydındır yoldaşlar bu məsələ. Ben. İndi mən deyirəm ki, 7-ci sinif ədəbiyyatda BSG var mı? Hayır. Peki hayır. Bəs KSG-si var mı? Ben. Bəli, Ben. var. Bəs ədəbiyyat nə zaman BSG verər? 4, 9, 11, 9, 11. Ədəbiyyat 4'te yoxdur da, yəni 9 və 11'de. 11. Dokuz da 11. Aso. Ama riyaziyat, az dili, xariz dil 4. sınıftan tutmuş, düz 11'e kadar onlarda 11. adiyatı yoktur. Həmişe ne verirler? BSG verirler. Kesin. Görsünüz, ben burada 4. sınıfta qeyd olunmuyor da bütün fənlər yazılıbdır. Fikir verirsiniz, bütün fənlər yazılıbdır burada. Ama diğer fənlərde ise yalnız buraxılış fənlər üzrə verilibdir. Buraxılış fənlər neçə dənədir sayı itibarilə? Cəmi 3 dənədir. İndi gəlin sizə belə bir nümunə deyim yoldaşlar. Baxın, elə məktəblər olur ki, lisey tipli məktəb olur. Zəhmət olmasa səsi bağlayaq. Elə məktəblər olur ki, lisey tipli məktəblər olur da. Bu lisey tipli, gimnaziya tipli məktəblərdə xüsusi məktəblər olduğuna görə bunlarda
Əgər məktəbin pedagoji şurasının, məktəbin rəhbərliyinin verdiyi qərara əsasən, BSG-lər lise və gimnaziyalarda pedagoji şuranın qərarına əsasən 3 fən üzrə əlavə BSG keçirməyə icazə verirlər. Nə tək ki, o az dili, riyaziyyat, xarici dildə BSG nə tər keçirilir, ha? O fənlər kimi, az dili, riyaziyyat və xarici dil kimi əlavə 3 dənə də fənlə icazə verilir ki, onlara da BSG-yə cəlb eləyə bilərsiniz. Yəni, 5-də də, 6-də də, 7-də də, 8-də də, yəni ara siniflər var, ha? Onlarda da əlavə sən fənlə BSG-yə yer verə bilərsən. Məsələn, tutalım ki, bir məktəb var. Məktəb riyaziyyat fizika təmayüllüdür. Təmayüllü, yəni riyaziyyat fizika təmayüllüdür. Yəni, təbii ki, o məktəbin adında fizika var. O məktəbdə təbii ki, BSG-ni fizikadan da keçirdəcəklər. Özdə elə bil ki, BSG o liseyi elə bil əsas fənnidir də. O nətən az dil riyaziyyat xarici dil BSG-ni daimi verir ha, 4-dən 11-ə. O işi elə bil ki, fizikada da görəcəksiniz. Və ya kimyanı götürür, ona da götürə bilər. Maksimum elə bir 3 dənə fənlə, 3 dənə fənlə BSG-ni icazə verirlər. Yəni, bir dənə də ola bilər. Ola bilər ki, bu 5-ci sinifdə az riyaziyyat xarici dildən bərabər ədəbiyyata da BSG qoysunlar. Nə bilim, əlavə, məsələn, fizikaya da qoyur. Fizika indi yoxdur. Tutalım ki, tarixə də qoysunlar. Nə bilim, tutalım, başqa hansı fən varsa ona da icazə versinlər. Yəni, deyir ki, lisey və gimnaziyalarda əlavə olaraq müəssisənin pedagoji şurasının qərarı ilə müəyyənləşdirilmiş maksimum 3 fənlə də BSG keçirilməsinə imkan verilir. Aydındır, yoldaşlar, bu məsələ? Aydındır. Yəni, 6 deyil. Yəni, 6, 3-dən əlavə 3 də ola bilər. Onu bəli, belə bəli. Amma məcburiyyət deyil. Amma məcburiyyət deyil. Bəli. Maksimum 3-ü var. O nədir? Buraxılış fənləri. Amma əlavə də 3-ün icazə verilə bilər də. Yəni, məktəbin qərarına görədir o. Yox, əgər məktəbin qərarı verilmirsə, yoxdursa, demək ki, sən ilikisin 3 dənə dövlətin qoyduğu onsuz da tələbdir. 3 dənəsində məktəbin özü müəyyənləşdirə bilər. İkisini də müəyyənləşdirə bilər. Birini də eləyə bilər. Maksimum 3-dür də, yəni. Eləməyə də bilər. Məcburiyyət deyil. Sonra, gəldik nəyə? BSG dediğim kimi məktəbin qayda qanunları üçün çox vacibdir. BSG-nin nəticələri çox önəmlidir. Hə. BSG-nin nəticələri çox önəmlidir. Ona görə də BSG-nin keçirilməsi xüsusi ciddiyyət tələb eləyir. Və burada da vurğulayıblar ki, aşağıdakıları BSG üçün eləmək çox vacibdir. KSG aydındır, müəllimin çərçivəsindədir, müəllim eləyir, amma BSG-nin məktəb rəhbərliyi nəzərdə tutulur. BSG-nin tapşırığının, yəni bir növ desək ki, məktəbin nəzarəti ilə, rəhbərliyin nəzarəti ilə həyata keçirilir. Yəni sən öz dərs dediyin sinifə qiymətləndirmə apara bilməzsən. Sən məsəl üçün tam 8A-dasan, o bir sinifdə 8B-də başqa müəllimdir. Başqa müəllim sənin sinifinə, o da elə bir sən öz sinifinə, o da öz sinifinə tapşırıq hazırlaya bilməz. Tapşırıqlar qarışıq şəkildə hazırlanır. Burada dedik ki, Ümumi Təhsil Müəssisəsinin Metodik Şurasının alt bölmələri tərəfindən qiymətləndirmə vasitələrinin, yəni tapşırıqların kollegial formada hazırlanması, müvafiq fənn üzrə test və tapşırıqların bankların yaradılması, mütəmadi olaraq yenilənməsi, zənginləşdirilməsi. Bu bilirsiniz nə deməkdir? Yəni demək istəyir ki, summativ qiymətləndirmə üçün, böyük summativ üçün nəzərdə tutulan tapşırıqlar kollegial formada hazırlanmalıdır. Yəni müəllimlərin hamısı tərəfindən. Tutalım ki, müəllimə rəhbərlik deyir ki, müəllimlər hər həftə məsələn 3 dənə adama sual yazın, 4 dənə sual yazın, gətirin Word sənədində təqdim eləyin. Kollegial o demək ki, hamı eləyir. Azərbaycan dil müəllimlərinin hamısı 8-ci sinif üçün məsəl üçün 3 dənə sual hazırlayır. Sonra o birisi həftə məsəl üçün 9-lar üçün, 8-lər üçün və beləcə elə bir ki, test bankı yaradılır da. Test bazası formalaşır. Sonra hər yarım ilin sonunda BSG-lərdə o testlərdən seçib işlədirlər uşaqlara. Yəni, bunu müəllim seçib eləmir, onu rəhbərliyi artıq özü seçir. Ümumi Təhsil Müəssisəsinin rəhbərliyi tərəfindən yarım illərin əvvəlində BSG-lərin keçirilməsi üçün işçi cədvəli hazırlanır. Yəni, deyir ki, nə vaxt olacaq da, konkret vaxt, bəzən vaxtları nə zamana çəkər. BSG-nin keçirilməsi ərəfəsində cədvəldə real vəziyyətə uyğun olaraq
güzel işler eləyə bilirik. Məsələn, demişik ki, tutalım, birinci yarım ilin sonunda, sonuncu həftəsində besiqə olacaq. Amma konkret necə keçiriləcək və s. onu artıq sonuncu həftədə tam olaraq qeyd edirik. 3. Cədvəl hazırlanarkən mövcud reallıqlar, o cümlədən sinifin, fənn müəllimlərinin, nəzarətçilərin, besiqələr üçün nəzərdə tutulan günlərin sayının, ümumi təhsil müəssisəsinin maddi tədris bazasının imkanlarının nəzərə alınması. Sonra BSG'lerin təşkili ilə bağlı qəbul edilmiş qərarların mövcud qaydalara zidd olmaması, şagird sağlamlığı və təhlükəsizliyin qiymətləndirilməsində prosesinə obyektivliyin, şəffaflığın gözlənilməsi, yəni deyək obyektiv aparmalıdır və təhlükəsizliyi təmin etməlidir. BSG'lerdə istifadə edilən test tapşırıqları təhlili yararsız və səmərəsiz test tapşırıqlarının təkmilləşdirilməsi. İndi BSG zamanı ola bilər ki, hər hansı bir test nümunəsində qüsur ola bilər. Bu qüsurlar tez bir zamanda aradan qaldırılmalıdır. Və yoldaşlar, burada çox önəmli məqam var. Deyir ki, BSG-lərin keçirilməsi prosesində nəzarətçi kimi ümumi təhsil müəssisəsinin pedaqoji işçiləri, könüllülər, tələbələr, digər şəxslər, qiymətləndirmə vasitələrinin hazırlanması və qiymətləndirmədə isə imkan daxilində qiymətləndirmə aparılan sinifdə dərs deməyən müəllimlər cəlb edilməlidir. Yəni deyir ki, əgər 8-ə sən dərs keçirsənsə, səni o 8-ci sinifə bir müəllim kimi, nəzarətçi kimi və yaxud da ki, həmin sinifə qiymətləndirmə tapşırığı hazırlayan, qiymətləndirməni aparan adam kimi cəlb eləməkləri doğru deyil yəni. Deyir, maksimum dərəcədə buna imkan verməmək lazımdır. Yəni, müəllim öz dərs dediyi sinifə elə bir ki, iştirak eləməməlidir. Şəffaflığın və obyektivliyin təmin olması məqsədi ilə Ümumi Təhsil Müəssisəsinin rəhbərliyi tərəfindən yazı işlərinin şifrələnərək oxunmağı komissiyasına təqdim edilməsi faydalı olardı. Bu bilirsiniz nədir? Yəqin ki, siz universitetdə biletlərlə imtahan vermisiniz. Görürsünüz, orada bilet üzərindən çıxarılır o ad yazılan yer və yerdə qalan hissə yoxlanışa gelir. Artıq o şifrə ilə oxuyurlar da, ta bilmirlər bu hansı şagirdindir, bu hansı şagirdindir. Sən sadəcə olaraq yoxluyursan, kodla, məsəl üçün nömrə 2, nömrə 3 yoxluyursan, kim kimindir ta onu bilmirsən. Və bu da şəffaflığı qorumaq üçün nəzərdə tutulur. Sonra, BSG-lərin təşkili qiymətləndirmə vasitələrinin hazırlanması, yəni tapşırıqların, nəzarətçilərin seçilməsi, qiymətləndirmə komissiyasının yaradılması, onlarla işin təşkili, ballar, qiymətlərin yazılması, siyahının yəni tərtib edilməsi, jurnala yazılması üçün fənn müəllimlərinə verilməsinə kim tərəfindən nəzarət həyata keçirilir? Təbii ki, rəhbərlik tərəfindən nəzarət həyata keçirilir. Yəni, bu işlərin hamısı rəhbərlik nəzarət edir. Burada diqqət edin, elə bir qiymətləndirmə qutardı. Nəticələr yekunlaşdı. Artıq, məsəl üçün də, mənim sinifimə dərs keçməyim, mən keçmişəm 8-lərə dərs, mənim də rəhbərlik qiymətləri aparıbdı, sadəcə o tapşırıqları falan yoxlayıb eləyiblər. Məsəl üçün, uşaqlarım qiymətləndirilib mənim. Sonra deyirlər ki, əfəvi müəllim, indi bunu jurnala köçürd. Sən jurnala köçürdəsən, o bizlik deyil. Yəni, biz apardıq qiymətləndirməni, ballar, zədlar çıxdı. İndi bunlar hamısı jurnala köçürdəcəksən. Hesablayacaqsan, yarım il çıxardacaqsan. Çünki biz KSG və BSG ballarından istifadə edib, yarım il qiymətləndirməni çıxardırıq. İndi mən məsəl üçün tutalım ki, BSG nəticələrinin, burada diqqət olması məqamı ona görə vermişəm. BSG nəticələrinin sinif jurnalına köçürülməsi, yarım illik və illik qiymətlərinin hesablanaraq vaxtında sinif jurnalına yazılması fənn müəllimi tərəfindən həyata keçirilir. Tabi buna rəhbərlik eləmir də. Rəhbərlik qiymətləndirmələrdir. Nəticəni ortaya çıxartdı, verdi sənə. Deyir ki, get jurnala köçür. Sonra, burada da yazılıb ki, yəni ballar və qiymətlərin yazılan siyahısı Ümumi Təhsil Müəssisəsinin direktoru tərəfindən möhürlə təsdiq edilir. Həmin protokollar, yəni o bal və qiymətlərin olduğu cədvəl Ümumi Təhsil Müəssisəsinin rəhbərliyi tərəfindən qovluqda saxlanılması və qovluqda siniflərin sayı qədər failin olması hər failin üzərində sinifin göstərilməsi məqsədə uyğundur. Sonra, Ümumi Təhsil Müəssisəsinin rəhbərliyi xüsusilə direktor müavinləri BSG-lərin jurnala düzgün köçürülməsinə nəzarət etməlidirlər. Yəni, elə müəllim ola bilər ki, indi sinifi görürdü ki, aşağı qiymət alıb, 3-5 eləyər, nə bilim, tutalım, düzəldər də nə isə. Bu olmaz. Buna nəzarəti rəhbərliyi həyata keçirməlidir. Daha sonra yoldaşlar, gəldik nəyə? Görək, bu böyük summativ qiymətləndirmədə indi uşaqda da gəlməyib. İştirak eləmirsə, onda hansı addım atılır? Burada da qeyd eləmişəm, böyük summativ və kiçik summativ qiymətləndirmədə şagird iştirak eləmədikdə hansı addım atılır? Kiçik summativə gəlməyəndə hansı addım, böyük summativə gəlməyəndə hansı addım atılır? Yoldaşlar,
Kiçik summativ qiymətləndirmənin keçirildiyi gün. Əgər şagird dərsdə iştirak eləmirsə, bu iki səbəb ola bilər. Ola bilər üzürlü səbəbdən, ola bilər üzürsüz səbəbdən iştirak eləməsin. Əgər üzürlü səbəbdən iştirak eləmirsə, üzürlü səbəbdən. Onda nəyəsə güzəşdə gedəcək. Əvvəla mən bunu deyim sizə. Üzürsüzləri deyim, sonra üzürlüyə keçərəm. Fikir verin. Kiçik summativ qiymətləndirmədə üzürsüz səbəbdən iştirak etməyən şagirdin sinif jurnalında adının qarşısına 0 yazırsınız və eyni zamanda qayıb qoyursunuz. Yarım illik balı da hesablayanda o 0-ı nəzərə alırsınız, qiymət də aşağı düşür onda. Eyni şeyi böyük summativdə də eləyirsiniz. Böyük summativ qiymətləndirmənin keçirildiyi gün üzürsüz səbəbdən iştirak etməyən şagirdin sinif jurnalında adının qarşısına 0 və eyni zamanda qayıb yazırsınız. Yarım illik balı da hesablayanda məhz bunu nəzərə alırsınız yoldaşlar. Burada belə bir şey göstərəcəm yoldaşlar. Bax belə qeyd olunur əvvəlcə. Bir dəqiqə. Baxın yoldaşlar, jurnalda belə bir xana olur. Belə bir xana olur yoldaşlar. Bu böyük xanaya bal yazılır. Məsələn 80. Burada yazılır 4. Məsəl üçün də 4 qiyməti. Məsəl üçün uşaq tutalım ki, üzürsüz gəlibdi. Bu böyük xanaya, bu hər iki xana elə bil belə diaqona, daha doğrusu yox. Böyük xanaya yazıram 0 bu bal yerinə. Burada yazıram qayıb. Üzürsüz olanda bax belə qeyd olunur. Burada da yazır ki, bax jurnalın adının qarşısında 0 bal, qiymət yazılan xanaya isə Q yazılır. Yəni qayıb yazılır. Burada deyən şey 0 bal və qayıb yazılır. Yəni üzürsüzdə BSG ilə KSG-yə, yəni belə deyək də qayda eynidir üzürsüz vəziyyətdə. Amma üzürlü olanda başqa addım atılır artıq. Gəlin görək hansı addım atılacaq. Əgər kiçik summativ qiymətləndirmənin keçirildiyi gün şagird üzürlü səbəbdən iştirak etmirsə, üzürlü səbəbdən. Bu fərqləndirmişəm ikisində də. Üzürlü səbəbdən. Əgər iştirak etmirsə, şagirdin sinif jurnalında adının qarşısındakı yazılan o iki xana var, yekə xana ilə balaca xana. Diaqonalla iki yerə bölünür. Bax göstərməyə çalışım yenidən burada. Bax elə bil ki, bax belə bir xanadır. Bu xananı diaqonalla bölürsüz iki yerə. Yuxarıya qayıb qoyursunuz yoldaşlar. Aşağı da boş saxlayırsınız. Aşağıda. Deyək ki, şagirdin sinif jurnalında adının qarşısında nəticə xana yazılan xana diaqonalla iki yerə bölünür. Xanaların hər ikisinin surətinə qayıb yazdım. Bax, yuxarılara qayıb yazdım. Yuxarılara qayıb yazdım elədir. Sonra bu və aşağı isə boş saxlanılır. Müəllim növbəti kiçik summativ. Tutalım, bu böyük summativ oldu. Kiçik summativ dəsə oldu. Növbəti kiçik summativ təxminən 4 həftə sonradır. Yəni 1 ay sonradır. O vaxta qədər gözləyirsən. Yəni növbəti KSG-nin qiymətləndirilməsinin keçiriləcəyi tarixə qədər həmin şagird üçün kiçik summativi təşkil edirsiniz. Yəni gəldiyi tədqiqdə də təbii ki. Təkrar kiçik summativ qiymətləndirməyə gələn şagird. Tutalım, gəldi topladı 80 bal. 80 balı topladı, aldı məsələn 4 qiymətini. So, bu onu göstərir ki, KSG günü gəlmir. Amma növbətiyə qədər gəldi, qiymətini aldı. So, yəni ki, qiymətsiz qalmır da bu uşaq yerində. Amma o ki gəlmir ha, sən KSG-ni elə bir aparırsan, uşaq gəlmədi. Yenə də təbii ki, üzürlüdür, gəlmir. Bura qaybını qoyursan, bax belə. O gəldisə qiymət alır öz yerində. Gəlmədi. Gəlmədisə nə edəsən? Aşağıya da qiymət yenə də qayıb qoyasın. Bax belə olacaq. Bu da o deyir ki, təkrar kiçik summativ qiymətləndirmədə iştirak etməyən şagirddə jurnalın yarıya bölünmüş sürətinə q yazılmış xanaların hər ikisinin məxrəcinə də yenə də q yazılır. Və yarımili hesablayanda bu qiyməti nəzərə almırsan. Yəni axı üzürlü səbəbdən ona görə. Ona görə yazılıb ki, məxrəcinə də q yazılır və yarım il qiymətinin hesablanması zamanı nəzərə alınmır. Alınmır. Çünki üzürlü səbəbdən qalıbdır da. İndi gələ bilməyibdir, nəsə problem olub, gələ bilməyib, şans yaratmışsan, gəlməyibdir. Növbətiyə qədər.
Onda da gelmeyibsə, onda qaybını yazırsan, amma o balı o sıfır qəbul edirsən. Deyə bil onu. Onu elə bil ki, nəzərə almırsan hesablama zamanı. Çünki biz keseqələrin vasitəsilə yarım illəri hesablayırıq, yoldaşlar. Mə demək ki, biz burada keseqə nəticələrini əsasən yarım il hesablayırıqsa, demək şagirdin, əgər o iştirak eləmədiyini nəzərə alsam, qiyməti aşağı düşəcək. Mən nəzərə almıram ki, qoy rahat olsun da, bir bal aşağı düşməsin. Çünki üzürlüdür. Amma bəs böyükdə üzürlü səbəbdən gəlməyəndə hansı addım atılır? Birinci və ya ikinci yarım ilin böyük summativ qiymətləndirməsindən. Yoxsa səsi bağlayaq, zəhmət olmasa. Hə. Demək ki, böyük summativ qiymətləndirmədə üzürlü səbəbdən iştirak etməyən şagirdin sinif jurnalında adının qarşısındakı nəticələr yazılan xana yenə də diaqonalla iki yerə bölünür. Xanaların hər ikisinin surətinə qayıb yazılır. Məxrəcləri isə boş saxlanılır. Sonra indi uşaq BSG-yə gəlmir də. BSG də təbii ki, ciddiyyəti daha böyükdür. Niyə? Çünki BSG-nin axı nəticələri belə yadınızda saxlayın ki, daha önəmlidir axı. İndi BSG-yə uşaq gəlməyəndə bəs onda nə olur, nə baş verir? Yada saxla ki, uşaq əgər BSG-yə gəlmirsə, BSG-də əgər iştirak eləmirsə, onda növbəti BSG-yə qədər gözləmək olmaz. Növbəti KSG-yə qədər gözləyirdi. Çünki KSG hər ay olur. Amma BSG bir də getdi ikinciyə. Nə qədər vaxt var görün. O vaxta qədər BSG keçmək olar? Yox. Ona görə BSG-də yoldaşlar uşağa ikicə həftə vaxt verirsən. Keçmisən ayın 25-i, 2 həftə vaxt. Uşağa deyirsən 2 həftə ərzində gəl işlə. Gəldi işlədi. Qiymətini aldı getdi. Gəlmədi özü bilər. Qiyməti sıfır qəbul edirsən. Öz de hesaplayan zamanda onu nəzərə alırsan. Üzürlü olmasına baxmayaraq nəzərə alırsan ha. Sən gözlədin 2 həftə. Çünki bu daha ciddi qiymətləndirmədir. Gəlmədi, öz bilər, öz günahıdır. Mən şans yaratdım sənə 2 həftə. Çünki besiki daha ciddidir, gəlməliydin. Gəlmədi, sıfırın yazdın, qurtardı getdi. Qiymətləndirmədə də nəzərə alırsan. Amma kesege de deyil, kesege biraz yumuşaqdır. Gəlməsə də yenə də o sıfırı qəbul eləmirsən də, nəzərə almırsan. Ama BSG'de şans yaradırsan, o şanstan yararlanmırsa yine de sıfır kabul edersen ve öz de hesaplamadan nəzərə alırsan. Çünkü BSG'de güzəşt meselesi demek olar ki yoktu. Ama KSG ile BSG'ye üzürsüz gelene eyni şartlardır. İkisinde de sıfır kabul olunur. İkisinde de kıymet aşağı düşür. Yani üzürsüz olan da standarttır. Sıfır yaz kaybın koy. Hesaplamadan nəzərə al. BSG'de ise şans yaradırsan gəlməyəndə gəlir, qiymətini alır, gəlməyəndə de o şansa da gəlmirsə KSG-də. Yəni hesablamada nəzərə almırsan. Amma BSG-də isə qayda gəldi, qiymətini aldı. Gəlmədi, sıfırın yazırsan isə hesablamada nəzərə alırsan. Bir də yoldaşlar, sual olur müəllim. Kiçik Fərman, summativ. olar bir Bəli, dəqiqə. bəli, buyurun. Fərman. Nəzərə alırsan deyəndə, yəni əgər 3 dənə summativ keçirmişiksə, orada o qayıbdırsa, nəzərə alıb deyəndə, yəni onu 3 yerə bölürük, qiymət Aha. aşağı. Bəli. Aha, amma almayanda onu da 2 yerə bölürük, yenə Eynən. qiymət var. Neçəsində iştirak eləyibsə ona bölürsüz də. Uğur, belə deyək də, üzürlüdür deyə. Aha. Amma üzürsüz olanda 3-ə bölməlisiniz. 3'e bölünür, onda kıymet aşağı düşür. Bəli, Oldu. bəli. Baba o deməkdir. Sonra kiçik və böyük summativ qiymətlənmə nəticələrinin hesablanması. Bəs uşaq o balları nətər toplayır? Fikir verin, ballar aralığı qiymətləndirməsi. Əgər uşaq 10-30 bal arası toplayırsa, demək ki, nə olacaq? Qeyri kafi. 10-30 yox, hədəsə 0-30 arası. 0-30 arası toplayırsa, qeyri kafi. 30-60 olacaq bu kafi. Sonra 60-80 olacaq yaxşı, 4 qiymətidir. 80-100 arası da olacaq nə? Demək ki, əla, 105 qiymət. Elə bil ki, 100 ballıq şkalanı 2-5 ballıq şkala ilə ifadə edirik. Də qiymət 5-ə qədərdir, ballar 100 ballıqdır. Ballar belə ifadə olunur. Bəs sual olur ki, bəs bu ballı uşaq hardan toplayır? Yoldaşlar, baxın, bu ballı uşaq buradan toplayır. Ki, əvvəlcə bunu deyim, summativ qiymətlənmə vasitələrinin hazırlanması. Qiymətlənmə vasitələri 4 çətinlik səviyyəsində hazırlanır. Birinci səviyyə suallar,
20 bal verir. İkinci səviyyə suallar 30 bal verir. Üçüncü səviyyə 30 bal. Dördüncü səviyyə suallar isə 20 bal verir. Bəs bu necə baş verir? İndi gəlin bundan bağlı sizə tapşırıq nümunəsi, sual nümunələri göstərim. Baxın yoldaşlar. Fikir verin buna. Bu 20 balı gör hardan almışam mən. Bax 3 bal, 3 bal, 3 bal, 2 bal, 2 bal, 2 bal. Bunların hamısını toplayanda neçə bal eləyir? Hamısını toplayanda 20 bal eləyir. Yəni demək istəyirəm ki, birinci səviyyə suallar, birinci səviyyə suallar. Hazırlayanda asan suallar hazırlayırsınız və bu suallar 20 balı təşkil edir. Sonra siz 5, 5, 5, 5, 5 ballıq suallar hazırlayırsınız. Bu sizə verir 30 bal. Sonra 7, 7, 7, 8 bal. Buradan da 30 bal toplayır uşaq. Uşaq 2 dənə 10 ballığı yazanda da 20 bal toplayır. Gördünüz nə oldu? 20, 30, 30, 20. Yəni uşaq məsələn bu 2 dənə 5 ballığı səhv yazsa qiyməti neçə olacaq? 2 dənə 5 ballığı səhv yazsa. Neçə bal toplayacaq? 90. Bəli 90 bal. Ümumi görsünüz 100 baldır da 20, 30, 30, 20. 100 baldır. 2 dənə 5 ballığı səhv yazsa elə bir 100-dən 10 çıxırsınız. 2 dənə 10 ballığı səhv yazsa nə olacaq bəs? 80. Onda da 80 ball oldu. 2 dənə tutalım ki 8 ballığı səhv yazsa. 84. Bəli. Fikir verirsiniz elə bil ki o topladığı bal, o bu ballar var ha görürsünüz. Bu sualların çətinlik səviyyəsi. Də bu elə bil ki bir dənə sual 2 bal verir. Bu sualda 2 bal verir. Bu sualda 2 bal verir. Elə bil ki bu suallar ki var, bu sualların çətinlik səviyyəsinə görə onlara verilən ballardır. Görsən asan səviyyəli sualların görsən balları zəifdir. Amma görsən o çətin səviyyəli suallar, 4-cü səviyyə suallar isə 10 bal 10 baldır. 2 dənə 10 bal top yazsan, 2 dənə sualdan sən 20 bal yığırsan. Amma burada isə gör neçədən sual yazmalsan ki 20 bal toplayasan. Ona görə yoldaşlar, bunları müəyyənləşdirən zaman biz onlara diqqət edirik. Bax mən burada vermişəm nümunə. Fikir verin. Nümunə 1. Tapşırığın ümumi sayı 20-dir. Bax burada 20 dənə tapşırıq var. Birinci səviyyə üzrə 8 dənə tapşırıqdan 8 tapşırıq toplayır yazırsan 20 bal toplayırsan. 6 tapşırıq yazırsan 30 bal toplayırsan. 3-cü səviyyə 4 tapşırıq yazırsan 30 bal toplayırsan. 2 tapşırıq yazırsan 4-cü səviyyə 20 bal toplayırsan. Və bundan da sən bal topladın. Məsələn, sənin balın tutalım ki 85 baldır. Gəlirik bura. 85 bal burada hansı qiymətə bərabərdir yoldaşlar? Bax 85 bal. Nasıl? Əla qiyməti. Yəni 5. Baxırsan aralığa da. Amma diqqətli olun yoldaşlar. Bal faizlə də ola, şeylə də ola bilər, tamla da ola bilər. Fikir verin. Balların qiymətlərə uyğunlaşdırılmasında anlaşılmazlıqlar əsasən 30, 60 və 80 balla əlaqədar ola bilər. 80-in özünü toplayanda nə olur müəllim? Bəlkə 81-də onda nə olur? Belə olan hallarda 30 bal 2, 60 bal 3, 80 bal 4 kimi nəzərə alınır. Tam hissəsi 30, 60, 80 olan ballardan virgüldən sonraki rəqəmlərdə hər hansı bir sıfırdan fərqli olarsa, onda növbəti rəqəm hesab edilir. Fikir verin. 30 tam, belə bir toplama olur. 30 tam onda 1, nə bilim, 30 tam 100-də nə bilim neçə, 3-dür. Artıq 30-u tanəvi 1000-də 1-də o tərəfə keçdisə, növbəti qiymətdir. 60 tam 100-də 1, 1000-də 1, 60 tam onda 3, nə bilim, 100-də 3 veribsə, 4-dür. Yəni, artıq o 80-i o tərəfə aşdısa, işte demək ki, növbəti qiymətdir. Fikir verirsiniz, burada mötərizələrə böyük mötərizə verir də, daxildir işarəsidir. Demək, bu daxil deyil, bu tərəf daxildir. Riyaziyyatçılar bilər bunu. Sonra bir şey soruşum. Bəli, bəli. Orada axı bəli, bəli. Ədədlər olur da, tam ədədlər olur. Məsələn, 5 bal verən 6 bal, o nədir? Onluq kəsindən olur. Yox, indi cavab. Yox, yox da. İndi məsələ bilirsiniz nədir? Burada indi elə ola bilər ki, müəllim səhv düzü aparıb texnikasını müəyyənləşdirə bilər. 4 səhv bir düz aparır məsələn də. O vəziyyət yaranır. O vəziyyətdə artıq məcbur tam yaranır mı? Bölünəndiriyəndə onda tam yarana bilər. Bir də yarım il hesablayanda biz vurub çıxırıq, bölürük məsəl üçün. Onlar məsələ olanda da bu tipli rəqəmlər ortaya çıxır. Çox sadə alınmır. Alınanda deyir ki, yəni belə nəzər alın. Bu anlaşılmazlığı belə başa düşün ki, sıfır var, 30-dan, 60-dan və 80-dən sonra hər hansı bir tam hissə gəlibsə, bil ki, o növbəti qiymət hesab olunur.
Sonra yazdı. Digər bir anlaşılmazlık yarada biləcək məqam kesege ve besege nəticələrinin sinif jurnalının yazılması qaydası ilə bağlıdır. Nəzərə çatdırırıq ki, kiçik ve büyük summativ qiymətləndirmənin həmçinin yarımillik ve illik nəticələr sinif jurnalında iki sütunda yazılır. Sol birinci sütunda ballar. Bayaq yazdığımda göstərdim sizə yoldaşlar. Sağ tərəfdəki sütunda ise 2, 3, 4, 5 ballıq rəqəmlər qeyd olunur. Bura mən göstərməmişəm onun. Nümunə kimi bayaqlarım çəkdim sizə. Aydındır yoldaşlar o vəziyyət. Aha. Bir yoldaşlar nəyə diqqət etsiniz? Kiçik summativlərin qiymətləndirmə vasitələri fənn müəllimi tərəfindən alır. Bayaq dedim axı kiçik summativin tapşırıqlarını kim hazır edir? Müəllim. Bu baxımdan da ümumi təhsil müəssisəsinin rəhbərliyi tərəfindən fənn müəllimləri ilə müvafiq işlərin aparılması tövsiyə olunur. Summativ qiymətləndirmə vasitələri hazırlanarkən çətinlik dərəcəsinə diqqət yetirilməlidir. Summativ qiymətləndirmə zamanı müəllim məqsədə uyğun olaraq müxtəlif üsullardan istifadə edə bilər. Məsələn, summativ üçün inşa verə bilər, ifadə, test, situativ tapşırıqlar, çalışma, yaradıcılıq, layihə işləri kimi tapşırıqlar siz onlara verib, bunların vasitəsilə siz qiymətləndirməni apara bilərsiniz. Bu metodlardan ən çox istifadə olunanı yoldaşlar, təbii ki, nədir? Test üsuludur. Ən çox istifadə olunanı. Bir tərəfdən bu üsulun seçməsi onun daha çox qısa müddətdə və standartlaşmış formaya şagird nailiyyətinin qiymətləndirməsini təmin etdiyi imkan verir. Lakin digər tərəfdən də bunların bir çox nöqsanları var. Uşağı elə bil ki, şagirdi çox da inkişaf elətdirmir, robotlaşdırır. Onun vasitəsilə tənqidi yaradıcı təfəkkürün inkişafı, yazılı və nitq bacarıqlarının inkişafı ilə bağlı bacarıqların yoxlanması kifayət qədər dəqiq olmur. Görürsünüz, bu onun elə bil ki, mənfi tərəfidir. Sonra yoldaşlar, ona görə deyək ki, bu baxımdan summativ qiymətləndirmə vasitələri hazırlanarkən açıq həm də qapalı suallardan istifadə olunması məqsədə müvafiqdir. Məqsədə müvafiqdir. Burada vacib suallardan biri açıq sualların qapalı suallardan fərqləndirilməsidir. Qapalı sual yalnız bir cavabı, açıq suallar isə şagirdlərin şərh veriləcəyi cavablar olur. Həm açıq, həm də qapalı suallar çətinlik dərəcəsi fərqli ola bilər. Eyni zamanda tapşırıqların mürəkkəblik səviyyəsinin müəyyən amillərdən asılı ola bilər. Necə dedik? Tapşırıqların mürəkkəblik səviyyəsi, çətinlik səviyyəsi müəyyən amillərdən asılı ola bilər. Məsələn, fənnin məzmunundan, xüsusiyyətlərindən, materialın mürəkkəbliyindən, ölçülər, bacarıq və vərdişlərdən, bir də təfəkkürün formalarından asılı ola bilər. Və bəyək mən sizə izah elədim. Birinci səviyyəli suallar asan tapşırıqlardır. İkinci, asana yaxın orta səviyyəli suallardır. Üçüncü, çətinə yaxın orta səviyyəli suallardır. Dördüncü isə çətin sual tapşırıqlardır ki, dördüncü ən çətindir. Çünki ona görə də çətin sualın sayı az olur, amma verdiyi bal belə daha tutarlı olur da. Bayaqlarım dedim, axı, 20 balı məsələn 2 sualla qazanır. Amma uşaq birinci səviyyədə 20 balı 8 sualla qazanır. Sonra yoldaşlar, nədən danışırıq? Kesegi və besegələrdə açıq tipli suallar və yazı işlərini təqdim olunduğu halda, uşaqlara bax, tutalım ki, müəllim bəzən Azərbaycan dil dərslərində sizən olur. BSG və KSG-də uşaqlara yazı işləri təqdim edir, inşa verir ha məsəl üçün. Bu inşa üçün deyir, məsəl üçün sizə inşa verəcəm. İnşa üçün mütləq meyar hazırlamalısan, SC üçün mütləq meyar hazırlamalısan. Və BSG-nin keçirildiyi müddətdən bir neçə gün əvvəl uşaqlara o SC-nin rubrikini verməlisən. Yəni meyarlarını verməlisən ki, bax yoldaşlar, uşaqlar, siz belə qiymətləndiriləcəksiniz. BSG-yə ona görə hazırlaşın. Yəni, BSG üçün nəzərdə tutulan SC-nin meyarları əvvəlcədən uşaqlara verilməlidir. Uşaqlar da BSG günü təzədən meyar dalınca düşməsinlər. Görün, ay müəllim, biz nətə qiymətləndirəsiniz? Çünki ona bir müddətimiz yoxdur. Əvvəlcədən meyarlar uşaqlara verilməlidir. Burada da qeyd olunub ki, pandemiya dövründə tədris prosesində yaranmış fasilələr nəticəsində şagirdlərin bilik və bacarıqları aşkar olmuş çatışmazlıqları aradan qaldırılması məqsədilə KSG və BSG-lərin əvvəlki siniflərdə müəyyənləşdirilmiş məzmun standart əsasında qiymətləndirmə nümunələrindən istifadə edilməsi tövsiyə olunur. Bu əlavədir, buna ehtiyac yoxdur yoldaşlar. Bu əlavə bir məlumatdır. Ki, yəni artıq pandemiya dövrü deyil, bir şey deyil, qutarıb gedibdir. Sonra nəticələrin təhlili yoldaşlar. Nəticələrin təhlili odur ki, qiymətləndirmənin keçirilməsi vacibdir. Təbii ki, summativ. Lakin onların nəticələrinin peşkar təhlil və müvafiq tədbirlərin müəyyənləşdirilməsi daha böyük əhəmiyyət daşıyır. Bu baxımından ümumi təhsil müəssisəsinin rəhbərliyinin ən ümdə işi hər yarımilin sonunda BSG-nin nəticələrinin ayrılmış xüsusi qrup tərəfindən detallı təhlil edilməsi,
BSG-lərin, kəsiqələrin müqayisəli təhlil olunması, narahatlıq yaradan məqamların səbəblərinin müəyyənləşdirilməsi və onların aradan qaldırılması üçün real yolların tapılması, sağlam rəqabətli mühitin yaradılmaqla kollektivi səfərbər edərək nəticələrin yaxşılaşdırılmasından ibarət olmalıdır. Bu nəticələrin təhlili başlığıdır. Bu da yoldaşlar, bir də summativ ilə formativin müqayisəsi verilibdir. Buna xüsusi diqqət eləyirsiniz. Əslində bu cümlələri bayaq dedim. Bax, izləyir qiymət. İzləyir hansındaydı? Formativ. İzləyir formativ. Formativ. Bəli. Sonra deyir ki, dərs boya aparılır, formativ. Sonra şagirdin öyrənməsini ölçmək üçün deyil, öyrənməni təmin etmək üçün keçirilir. Bayaqların bu cümlə var idi. Formativ. Formativdir. Öyrənməni təmin eləyir. Öyrənməni təmin eləyir. Öyrənməni təmin etmək. Bu aiddir formativə. Şagirdi stres və təzyiqdən azad edir, formativ. Sonra summativdə yazılıb ki, məzmun ustanın mənimsəməsi ilə bağlı əldə etdiyi nailiyyətin müəyyən olunması məqsədilə summativ. Şagirdə qiymət yazmaq. Qiymət yazmaq. Formativ. Həm də deyir ki, burada bir-birinə müqayisə etməyə yönəlib. Formativ. Rəyə diqqət yetirilmir. Bu da formativ demiş ki, summativ. Rəyə diqqət yetirilmir. Bu da summativ. Müəyyən olunan bir vaxt aparılır. Müəyyən olunmuş bir vaxt. Bu da summativdir. Müqayisəli cədvəl bunu göstərir. Bir də yoldaşlar, qiymətləmə nəticəsinə yenidən baxılması nədir? Summativ qiymətləndirmənin keçirildiyindən 30 gün müddətində qiymətləndirmə nəticələri ilə razılaşmayan şagirdlər və yaxud da onların valideynləri bununla bağlı şikayət eləyə bilərlər. Yəni, harada şikayət eləyirlər? Və təhsil alan onun valideyn və ya digər qanun nümayəndə şikayətində göstərilən hallar öz təsdiqini tapdıqda, məsələn, şikayət eləmişəm, uşağım mənim bu qiymətə layiq deyil, şikayət eləyəm ki, bəs mən razı deyiləm. Onda. Mən əgər sübut elədim ki, həqiqətən mən düzəm, qiymətləndirmə düzgün aparılmayıb, onda rəhbərlik bilsiz nə edir? Qiymətləndirmə nəticələrinə təsir göstərən halları nəzərə alaraq yenidən hesablama aparıb mənim nəticəmi düzəldirlər. Və ya qiymətləndirmə nəticəsini ləğv eləyirlər və məni təzədən bir də nə edirlər? Məni təzədən qiymətləndirirlər. Yox, əgər mənim şikayətim təsdiqini tapmadısa, sonda nə olur? Onda mən başa salırlar ki, sən səhv deyirsən də, yəni düz deyilsən. Yəni biz düz deyirik. Yəni mənə əsaslandırılmış məlumat verməlidir. Bax, deyir ki, şikayəti göstərilən hallar öz təsdiqini tapmayanda, təhsil alınan bu barədə əsaslandırılmış cavab göndərilir. Şikayətə baxılmasının nəticəsi ilə yenidən razılaşmırsansa, bu dəfə, məsəl üçün, gedirsən təhsil şöbəsinə şikayət eləyirsən. Orada onu sübut eləyirsənsə və ya sübut eləyə bilmirsənsə, onda artıq ən maksimum hara müraciət eləyirsən? Ən maksimum Elm və Təhsil Nazirliyinə müraciət eləyirsən. Yəni, oradan o tərəfəsi yoxdur da. Yenə də əgər təsdiqin tapdı, nəticə düzəlir. Təsdiqin tapmadısa, məlumat verilər ki, da dirəşmədə, yəni gördüyün kimi olmur da. Yəni, bundan o tərəfəsi yoxdur. Belə yoldaşlar, summativ haqqında bu qədər. Ümid edirəm ki, hər kəsə aydın oldu. Bir geniş şəkildə mən izah eləmiş oldum sizə bunları. Bu qədər yoldaşlar.